Balakən rayon polis şöbəsində ayrı-ayrı vaxtlarda rayonun Talalar və Sarıbulaq kəndlərində yerləşən mağazalardan ümumi dəyəri 3500 manat olan müxtəlif ərzaq məhsullarının siqaret və spirtli içkilərin oğurlanması barədə müraciətlər daxil olub. Polis əməkdaşlarının keçirdiyi istintak və əməliyyat axtarış tədbirləri ilə oğurluqları törədən şəxslər müəyyən edilib. Onların Balakən rayonu Talalar kənd sakinləri, əvvəllər də məhkum olunmuşlar 24 yaşlı Tofiq Hacıyev, 27 yaşlı Turan Şindiyev və Qazma kənd sakini Murad Əhmədov olduqları məlum olub. Saxlanılanlar şübhəli şəxs qismində polis şöbəsinə gətirilib. Araşdırma zamanı həmin şəxslərin oğurladıqları siqaret və spirtli içkiləri Tofiq Hacıyevin dostu, rayonun Talalar kənd sakini Tural Zohorovun yaşadığı evdə gizlətdikləri müəyyən olunub. Tural Zohorovun yaşadığı evə də baxış keçirilib. Bu zaman evdən saxlanılan şəxslərin oğurladığı müxtəlif markalı siqaretlər və dipçəkdə kultivasiya yolu ilə yetişdirilən 3 ədəd narkotik tərkibli çətənə bitkisinin iştirilləri aşkar olunaraq maddi sübut kimi götürülüb. Tural Zohorov da şübhəli şəxs qismində saxlanılıb. Həyata keçirilən tədbirlər zamanı oğurluq hadisəsini törədən şəxslərin hər biri əvvəllər Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Balakən rayonu Talalar kənd sakinləri 1993-cü il təvəllüdlü Şindiyev Turan Həmidoğlu, 1996-cı il təvəllüdlü Hacıyev Tofiq Kamiloğlu və 1993-cü il təvəllüdlü Balakən rayonu Qazma kənd sakini Əhmədov Murad Əkrəmoğlu olduğu müəyyən edilmişdir. Araşdırma zamanı Hacıyev Tofiq Kamiloğlu mağazadan oğurladığı siqaret və spirtli içkiləri dostu 1993-cü il təvəllüdlü Balakən rayonu Talalar kənd sakini Zohorov Tural Rəşidoğlunun yaşadığı evdə saxladığını bildirmişdir. Sonuncunun yaşadığı evə baxış keçirilən zaman evin vanna otağından bir ədəd sintetik hissədə 78 ədəd qutularda müxtəlif markalı siqaretlər, həmçinin Zohorov Tural Rəşidoğlunun bir ədəd dəmir qabın içərisində kultivasiya üsulu ilə yetişdirdiyi 3 ədəd narkotik tərkibli çətənə bitkisinin iştirilləri aşkar edilərək götürülmüşdür. Faktla bağlı Balakən rayon polis şöbəsində müvafiq maddələrlə cinayət işi açılıb. Araşdırmalar davam etdirilir.